göylərə yazıb. Şıxı Vurxan Raqif oğluna itaf olunur. Dedi, ana halal ilə haqqını. Şəhid olsam, rahat gedim dünyadan, son qanımla döyüşəcəm ayana. Yarım emanətdir sənə dünyada. Mən son dəfə heç öpmədim balamı. Qucaqlayıb anan qurban demədim. Bir nişanə o qoymadı dünyada, şəhid oldu, amma balam ölmədi. Ətri gəlir daşqəsənin gülündən, nakam aldı zalım fələy əlimdən. Sənə qurban dedim, oğul gözümdən. Şəhid oldu mənim balam, ölmədi. Allah onu layiq bildi zirvəyə. Vətən oğul çağıranda gəlməyə, hazır idi o canını verməyə. Şəhid oldu mənim balam, ölmədi. İndi ana qucaqlayır baş daşın. Orxan deyib gecə gündüz ağlayır. İgid balam, tənha qaldı yoldaşın. Ana qəlbin bu ayrılıq dağlayır. Möhkəm dayan, qürurlu ol ay ana. Düşmən baxıb sevinməsin bu dərdə. Sən oğlum əbədidir, yaşayır. Şəhid adım yazdı uca göylə.